Bəli, hörmətli tamaşaçılar, bilirsiniz ki, biz hər səhər çalışırıq ki, məhz Ukraynadan, Kiyevdən canlı bağlantı eləyək və oradan ən son məlumatları sizin nəzərinizə çatdıraq. Əməkdaşımız Mübariz Aslanov hazırda oradadır. Dünyanın qızğın nöqtəsi Ukraynadadır. Məhz demək olar ki, bomba yağışının altından bizimlə bağlanacaq. Görək orada vəziyyət necədir? Hər vaxtın xeyirli olsun, Mübariz. Sabahınız xeyir, İslam. Baku TV izləyicilərini Ukraynadan, qaynar nöqtədən salamlayıram. Burada mart ayının 9-u yerli vaxtla təqribən səhər saat 8-dir. Mən hazırda Kiyevin qərb istiqamətində, canıb qərb istiqamətində 300-400 kilometrlik bir qəsəbədəyəm. Bildiyiniz kimi 2 gün əvvəl Kiyevdə güclü bir xəbərdarlıq və həyəcan siqnalı oldu. Ümumilikdə, ötən gün biz buradan da 400-500 kilometr qərb istiqamətində Ukraynanın Avropa ilə sərhədində olduq və oradan xüsusi material hazırladıq bu müharibə ilə əlaqədar köç edənlərlə bağlı. Bugün ərzində də yaxınlıqda biz yerləşdiğimiz ərazidən təxminən 100-150 kilometr məsafədə bir neçə şəhərin aeroportları, havalimanları, raket ateşine məruz qalıb dağıntılar var. Oradan da çalışacaq görüntülər təqdim edirik. Hazırda son bir sutkanı nəzərə yetirsək, son sutka ilə bağlı onu deyə bilərik ki, Kiyev səmasında, ümumiyyətlə Ukraynada Kiyev, Çernigov və Xarkov, Mariupol və Nikolayev istiqamətində Rusiya silahlı qüvvələrinin şiddətli hücumları və mühasirə cəhdləri davam edib. Xüsusilə hazırda ötən gün, ötən gecə və indi də hazırki dəqiqələrdə də Çernigovda çox şiddətli döyüşlər gedib. Çernigovun girişindəki körpü artıq patladılıb ki, Rusiya silahlı qüvvələri şəhərə girə bilməsin. Bizim orada Azərbaycanlılar da var. Mən Azərbaycanlılarla da mütəmadi əlaqə saxlayıram. Onlar da hələ ki şəhəri tərk eləməyiblər. Ukrayna vətəndaşı olan Azərbaycanlılar da yaşadıqları şəhərin müdafiəsinə qatılıblar. Ümumilikdə Kiyevdə isə ötən bir sutka ərzində Kiyev səmasında iki Ukrayna silahlı qüvvələrinin baş komandanlığının məlumatına əsasən Kiyev səmasında iki Rusiya silahlı qüvvələrinə məxsus təyyarə vurulub, məhv edilib. Bundan başqa Kiyevin cənub və cənub-şərq və şərq istiqamətində Kiyevə şəhərə daxil olmaq istəyən Rusiya silahlı qüvvələrinə məxsus həmlə qrupu məhv edilib. Hazırda Kiyevin mühasirədə saxlanılması, mühasirə cəhdləri davam edir. Amma buna baxmayaraq, Ukraynanın silahlı qüvvələri, Ukrayna könüllüləri Kiyevin müdafiəsini əzimlə davam etdirirlər. Hətta bir neçə həmlədə Rusiya silahlı qüvvələrinə məxsus qüvvələ hissələri geri oxuzdurublar. Ötən gün, ötən gecə Nikolayev vilayəti, Qaradəniz sahilində yerləşən Nikolayev vilayətində də, canıb istiqamətində Nikolayevdə hücumlar davam edir. Rusiya silahlı qüvvələri tərəfindən çox şiddətli döyüşlər gedib. Orada təxminən məndə olan son məlumata görə bu gecə 10 nəfər Rusiya silahlı qüvvələrinə məxsus hərbi əsrin, Ukrayna silahlı qüvvələri tərəfindən Rusiya silahlı qüvvələrinə məxsus hərbi əsrin götürüldüyü bildirilir. Bildiyiniz kimi Nikolayev vilayətində şəhərin özündə və vilayətdə kifayət qədər azərbaycanlılar yaşayır. Hətta orada azərbaycanlı məhəllələr də var. O azərbaycanlı məhəllələrin əksəriyyəti vilayətdə, o cümlədən də şəhərin bir hissəsində raket atəşinə məruz qalaraq tamamilə dağıdılıb. Hazırda Ukrayna üzrə, siz bayaq qeyd etdiniz, xəbərlərdə də qeyd olundu ki, Ukrayna, Rusiya ilə Ukrayna arasında humanitar dəhlizin açılması ilə bağlı razılıq əldə olunub. Rusiya tərəfi bunu istər Xarkov istiqamətindən, Mariupol və Xarkov istiqamətindən Rusiya ərazisinə insanların köç etməsi, mülki insanların köç etməsi, yəni humanitar dəhlizin Xarkovdan yalnız Rusiya istiqamətinə açılmasına razılıq verib, Kiyev istiqamətindən isə Belarusiya istiqamətinə. Bildiyiniz kimi Kiyevdən Belarusiya sərhədinə orada Gomel ərazisi var, Yatvik çayı var. O əraziyə cəmi 150-200 kilometr heç yoxdur. Və Kiyevdən də Belarusiya istiqamətinə insanların evakuasiya olunmasına yalnız razılıq verib. Bununla da Ukrayna tərəfi razı deyil. Onlar hətta bunu bir qədər daha da sərt formada qeyri-düzgün təklif adlandırıblar. Mənim burada daimi əlaqə saxladığım könüllülər qrupu var, hansı ki onlar insanların evakuasiyasına məşğuldur. Onların bildirdiyi məlumata görə Ukrayna tərəfi bu təklifdən, bu şəkildə, yəni bu istiqamətdə insanların təxliyə olmasından, yəni Xarkovdan Rusiya, Kiyevdən Belarusiya istiqamətində yalnız o istiqamətdə təxliyə icazə verilməsinə etirazlarını bildirdilər. Onlar sərbəst təxliyə xəttiyə, humanitar dəhliz istəyirlər, məsələn,
hansı ki biz dünən də reportaj etdiyimiz yerdən şahid olduq ki, insanların çoxu daha çox Macaristan, Slovakiya, Rumuniya istiqamətində ölkəni tərk edirlər. Onlar bu istiqamətdə Xarkovdan, şərq hissəsindən, digər şərq regionlarından, o cümlədən Kiyevdən insanlara humanitar dəhlizin verilməsini tələb edirlər. Hı-hı. Təşəkkür edirik, Mübariz, son məlumatlar çatdırdığın üçün.